Azərbaycanda sahibkarların 23-24% qadınların payına düşür. Bu da ölkənin iqtisadi inkişafına, sosial həyatına və ümumilikdə ölkəmizin inkişafına verdiyi töhfədir. Bu fikirlər Azərbaycanda Qadın Sahibkarlığın İnkişafı Assosiasiyasının təşkilatçılığı ilə Parlayan Qadınlar adlı gecədə səsləndirilib. Bildirilib ki, qadın təşəbbüslərinin dəstəklənməsi ölkə iqtisadiyyatının prioritet istiqamətlərindən biridir. Qadın Sahibkarlığın İnkişafı Assosiasiyasının dəstəyi ilə keçirilən tədbirdə iqtisadiyyatın müxtəlif sahələrində çalışan xanımlar iştirak edib. Məqsəd qadınların iqtisadi və sosial fəallığını artırmaqdır. Azərbaycan Sahibkar Qadınlar Assosiasiyasının təşkil etdiyi, hər zaman olduğu kimi diqqət çəkən bir tədbirindəyik. Bilirsiniz ki, son illər Azərbaycanda sahibkarlıq, kiçik və orta sahibkarlıq çox inkişaf edib və bu sırada da Azərbaycan qadınları öz imkanlarını sınayırlar və qısa bir müddətdə çox da böyük nailiyyətlər əldə ediblər. İqtisadiyyatın bütün bölgələrində çalışan xanımlara rast gəlmək olar. Və biz təkcə ailə başçısı deyil, eyni zamanda iqtisadiyyatımıza, ölkəmizə dayaq olmağa çalışan uğurlu xanımlarıq.